Mayın 26-da Beynəlxalq Mətbuat Mərkəzində Validə Rzaqliyevanın Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondunun maliyyələşdirdiyi Şəhidlərimizə layiq olmaq, qiymət vermək vətəndaşlıq borcumuzdur adlı layihəsinin yekunlarına həsr olunmuş tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan müharibə veteranı qadınlara sosial yardım ictimai birliyinin sədri Radə Abbas, yeniyetmələrin vətənpərvər ruhda böyüməsinin vacibliyini qeyd edib, layihənin əhəmiyyətini yüksək qiymətləndirib. Validə xanımın layihəsi Azərbaycanın ağır dərdi, yəni doğrudan da çox ağır dərdi olan şəhidliyi ilə bağlıdır, Qarabağla bağlıdır. Şəhidlərimizə, gənclərimizə, şəhidlərimizə layiq olmağa çağırır. Belə bir gözəl layihədir. Layihənin işlənməsində orta məktəblərdə, təhsil ocaqlarında toplantılar olub, görüşlər olub. Tədbirlər çox yüksək səviyyəli keçirilib, xəbərim var. Buletlər, broşurlar çap olunub, gənclərə paylanıb, gənclərlə iş aparılıb. Uğurlara görə hər kəsə təşəkkür edirəm. Şəhidlərimizə layiq olmaq, qiymət vermək vətəndaşlıq borcumuzdur adlı layihənin rəhbəri Validə Rzaqliyeva görülən işlərin əhəmiyyətindən danışıb, layihəni dəstəklədiyi üçün Gənclər Fonduna təşəkkürünü bildirib. Bizə layiq olmaq, qiymət vermək bu dəqiqə bizim bütün gənclərimizin yəni ən yaralı yerdir. Qarabağımız haqqında çox zəif məlumatlar var və məktəblərdə biz Səriyyə xanım sağ olsun tədbirimizi apardı və maarifləndirmə keçdik. Uşaqlarımıza məktəblərdə belə baxıram ki, məktəbimizdə də çox yaxşı maariflənmə gedir və uşaqlar da suallarımıza çox gözəl cavab verirdilər. Yəni, sağ olsun Gənclər Fondu da. Erməni təcavüzünün tanınılması İctimai Birliyinin sədri Səriyyə Müslüm qızı layihə çərçivəsində görülən işlərdən danışıb, belə layihələri dəstəklədiyi üçün Azərbaycan Prezidenti yanında Gənclər Fonduna təşəkkürünü bildirib. Səriyyə Müslüm qızı Gənclər Fondunun maliyyələşdirdiyi belə layihələrin yeniyetmələrimizin maariflənməsində mühüm rol oynadığını qeyd edib. Şəhidlərimizə layiq olmaq, qiymət vermək vətəndaşlıq borcumuzdur. Layihəsini mən həyata keçirdim və mən gələcəkdə də belə layihələr maliyyələşməsini arzulayardım və Gənclər Fonduna təşəkkür edirəm ki, belə layihələr maliyyələşdirir.